Və beləcə maça Sumqayıt başlayır. Dəlicanov əla fürsəti var idi ki, Pəzən əks hücumda hesab açmaq üçün. Ötürmə və burada Orxan Sadıqlı təhlükəli cümlədir Kəpəzdən epizodun. Ötürmə cərimə meydançasına vurdu Abdullah Şəhi, bu çatmır topa. Sumqayıt hücumu sol cına. Ötürmə cərimə meydançasına qayıdan top, Rövlan qapını görür, zərbəsi top qapıdan al keçir Sumqayıtın ifasında. Toxunuş Əli Səmədovdan, uzaqdan zərbə Abdullah Şəhibudan qayıdan top. Latif faul. Topu saxlaya bilmir Vüqar Mustafayev, Kamran Əliyev. Hücumun davamında Kəpəz bu hücumu zərbə ilə tamamlaya bilərdi. Penalti gözləyir burada Kəpəz futbolçuları. Biz epizodun təkrarına baxırıq. Buradan qaydanı Əli Səmədov pozmuşdu. Diqqətli olmalarını tələb eləyir bu standart vəziyyətlər. Ovan Muradov topun gerisində cərimə zərbəsi, ötürmə cərimə meydançasına Elvin Bədəlov zərbə alacaqmı burada? Hakim oyunu saxladı, cərimə zərbəsi təyin edir. İkili mübarizədə Royke Atlay Igor Kvalkı yerdə qalmışdı top. İsə qayda pozulsun, təkrarını izləyirik burada. Ovan Muradov topun gerisində zərbə, top qapın üstündən keçir. Çərçivəyə düşə bilmədi Rövlan. Kamran Əliyev, Murata, sağcını əla gördü komanda yoldaşını. Rövlan da sürət yığıb, Rövlan hərəkət istiqamətində. Rövlan çevirdi, müdafiəçilərdən qayıdan top. Yaxşı düşünmüşdü, əlli oyun gözləyir, burada penalti gözləyir. Demi bacardığı qədər bu arada təhlükəli hücum Oktavion zərbəsi ilə tamamlanır, amma çərçivəyə düşə bilmiş. Uzaqlaşdırdı, qayda pozuntusu yoxdur, hücum davam edir. Elmin Bədəlov sol cünaha, Kamran Əliyev. Demirdi cərimə meydançasına, uzaq güncə və hesab açılır. Roy Kehat hesabı açır. Kehatın mövsümdə ikinci qoludur yeri gəlmişkən. Yox, ilk qoludur. Sumqayıtda mövsümdə qol vuran futbolçular siyasının adını yazdırdı. İki rol Rövlan Muradov. İlk sorğa Kamran Əliyev, Kamran Quliyev, özür istəyirəm, Sabah Abdullazadə, İsa Süleyman və Kamran Əliyev. Ehtiram Şahverdiyev çevirdi cərimə meydançasına, başlı zərbə burada, təhlükəli idi Kəpəzin hücumu. İki Kamran topu ondan almağı bacardı, üçüncü Kamran indi qapıda, ehtiyatlıdır, zərbə Kazimir Ninqadan. Qolla Qəbələni də səfərdə məğlub etməyi bacardılar, hazırda turnir cədvəlində ikincidirlər. Bu arada tərs vuruş və top qapının üstündən keçir. Xvalko qapıların yerini az qala səhv salacaqdı. Standart vəziyyət korneri yerini yetirdilər. Qaydan top uğrunda mübarizə. Uzaqdan zərbə Rövlandan. Əla zərbə idi. Bu oyunun bəzəyi ola bilərdi. Turun bəzəyi ola bilərdi. Möhtəşəm qol izləyə bilərdi Kamran. Epizodun təkrarına baxaq. Burada dirəyə dəydi. Rövlanın zərbəsi top son anda qapıya istiqamətlənmişdi. Sumqayıt futbolçular tələsmirlər avtasını yerinə yetirmək üçün. Və hakim də oyunu bitirdi Emin Əliyev. Və beləcə Sumqayıt minimal hesablı qələbə qazanır.